Hazırda muzlu işe aid olmayan fəaliyyətdən gəlir əldə edənlər üzrə məcburi dövlət sosial sığorta haqqı fəaliyyət istiqamətinə görə müəyyən edilir. Qüvvədə olan qanuna görə tikinti və ticarət sahələrində minimum aylıq əmək haqqının 50, digər sahələrdə isə 25% miqdarında sığorta olunanlardan məcburi dövlət sosial sığorta haqqı tutulur. Qanuna edilən dəyişiklikdən sonra isə tikinti və ticarət sahəsində minimum aylıq əmək haqqının 25, digər sahələrdə isə 15% miqdarında məcburi dövlət sosial sığorta haqqı tutulacaq. Fotoqrafda, toyda deyək, musiqiçidir və yaxud da aşbazdır və yaxud da ofisiant xidməti göstərir, şəxsi sürücüdür, evdə təmizlik işlərinə baxanın şəxslərdir. Bunlar indiyə qədər demək olar ki, qeyri-legal şəraitdə işləyirdilər. Çünki 25% sığorta haqqı onlar üçün o qədər əlverişli deyil. Amma 3% sığorta haqqı ödəməyə tutaq ki, evdə təmizlik işinə baxır, yaxud sürücüdür, 300 manat maaş alırsa, bir deyək 6 manat, 7 manat sığorta haqqı ödəməklə bu gələk. Onun üçün maraqlı olacaq ki, həm də bu gələcəkdə pensiya ala bilsin, gələcəkdə icbari tibbi sığortaya cəlb ola bilsin. Toylarda, şənliklərdə aparıcı, çalğıcı, rəqqas, məsləhətçi və oxşar fəaliyyət göstərən fiziki şəxslər, fərdi foto, audio, video xidmətləri göstərənlər minimum aylıq əmək haqqının 5% miqdarında, çəkməçi, dərzi, məşə cihazlarının təmiri xidməti göstərənlər, qulluqçu, dayə, fərdi sürücü, bağban, gözətçi, ofisant, fərdi qaydada bərbər fəaliyyəti ilə məşğul olanlar üzrə isə məcburi dövlət sosial sığorta haqqı 3% miqdarında hesablanacaq. İndiyə qədər deyək ki, kənd təsərrüfatı sektorunda bir 6%lik bir ödəmə haqqı vardı, hansı ki torpağın həcmi və gəliri nəzərə alınmırdı. İndi torpağın 5 hektara qədər demək olar ki 2% ödəyəcəkdir. 5 hektardan 10 hektara qədər 6%, 10 hektardan yuxarı isə 10%, çünki torpağın da həcmi böyükdür və məhsullarlıq da çox olacaqdır. Dəyişikliyə əsasən vergi məcəlləsi ilə müəyyən olunmuş qaydada fərqlənmə nişanı alan avtomobil nəqliyyatı vasitələri ilə sərnişin və yük daşımalarını həyata keçirən vergi ödəyiciləri üçün sosial sığorta haqqı minimum aylıq əmək haqqının 6% miqdarında hesablanacaq. Yılmar Məmmədli, Firdovs Mərdanov, Baku TV.